Əla fürsət çıxıb qarşıma. Bugün mən sizə Sabunçu rayonu Savalan qəsəbəsində binalara yaxın, Kruqa yaxın, elektriçkaya yaxın, 185 nömrəli marşruta yaxın 3 sotunun içərisində bir mərtəbəli həyət evimiz satışa çıxıb. Super evdir, gözəl bir evdir. Evin qiyməti 130 min manatdır. Sənəd evin də torpağında kupçasıdır. Evin hər iki tərəfinə keçid mümkündür. Orada demək evin arxasında sanitar qovşağı yerləşir. Kürsülü evdir və rahatlıqla da həyətinə 3-4 dənə maşın girər. Yolu da normaldır, yola çox yaxındır, əl üz yumaq üçün yer qoyulub. İşıqlandırması var. Çox keyfiyyətli materiallarla inşa olunub və bağ hissəsidir. Maşallah, ağaclar da əkilib hazır. Kupçası da var. Keçək evin içərisini sizə təqdim etməyə. 9 daş kürsüdədir. Teraslı evdir. Qiymətində də endirim olunacaq səhifədən gələn alıcı. Maşallah, teras deyirəm sizə. Qəşəng bir dənə terası var. Evin içərisi də adam üstə Allah var, yəni qəşəng remont olunub. İstipol, solda mətbəx yerləşir. Mətbəxin bu gözəlliyini bəyəndim. Bu demək şəbəkəsini belə geniş olmağı, gözəl olmağını həqiqətən də xanımların sevdiyi yer olduğu üçün mən də bəyəndim. Keçir evin qonaq otağına. Qonaq otağı da kvadratdır. İstədiyi mebeli hər tərəfə yığmaq mümkündür. Maşallah, pəncərəsində söz ola bilməz. Qəşəng, hardasa 140 kvadrat metrdən ibarətdir tikili sahəsi. Burada belə şkaf yığdıra bilərsiniz. Sanitar qovşağı da evin içərisində yerləşir. Və belə hamısı hazırdır, istipoldur. Solda bir dənə yataq otağıdır, normal ölçüdə, dairəvi qoşa daşdan tikilib. Sağda ikinci yataq otağıdır və evin üçüncü yataq otağıdır. Maşallah, böyük yataq otaqlarıdır. Təcili satılır, laminatlar da normaldır. Qiymət 130 mindən satışa çıxır. İndirim olunacaq. Tələsin, qalan ev deyil.